Noyabrın 14-də Almaniyadan 61 Azərbaycanlı geri qaytarılıb, məlumatı Dövlət Miqrasiya Xidməti yayıb. Dövlət Miqrasiya Xidməti xatırladıb ki, Azərbaycanlıların geri qaytarılması Azərbaycan Respublikası ilə Avropa İttifaqı arasında icazəsiz yaşayan şəxslərin readmissiyası haqqında sazişə əsaslanır. Almaniyadan ölkəmizə charter reysi ilə 61 nəfər Azərbaycan Respublikası vətəndaşının readmissiyası həyata keçirilib. Onlardan 22 nəfəri kişi, 18 nəfəri qadın, 21 nəfəri uşaqdır. Readmissiya olunan Azərbaycan vətəndaşlarını Dövlət Miqrasiya Xidmətinin əməkdaşlarının qarşıladığı qeyd olunub. Hazırda Almaniyada mühacirlər düşərgəsində olan Rafael Priyev Fransada saxlanmasının səbəbləri barədə Meydan TV-nin suallarına cavab verib. Rafael Priyev bu ölkəni tərk edərək Fransaya getməsini ölkə başçısı İlham Əliyevin tərəfdarlarının ona təzyiqi ilə əlaqələndirib. O, Fransada qalmaq izinin olduğunu söyləyib. Stat. Ancaq bir neçə gün əvvəl səhər tezdən qaldığım evə gəlib dedilər, Dublin sazişinə əsasən sən gəldiyin ölkəyə qayıtmalısan. Hazırda Almaniyada mühacirlərin saxlandığı düşərgədəyəm. Burada görüntülü telefondan istifadəyə qadağa olsa da, adi telefonlarla əlaqə saxlamağa icazə verilir. Mənimlə bağlı məhkəmə olub, rədd veriblər. Çünki tərcüməçi olmadığından türk tərcüməçi gətirdilər. Amma mən də türk dilini tam bilmirəm. Elə şeylər var ki, onu türkcə anlatmaq qeyri-mümkündür. Saxlandığım düşərgə elə bir yerdir ki, ya sənin haqqında qərar qəbul edib saxlayırlar, oturum verirlər, ya da həmişəlik Azərbaycana göndərirlər. Mənim Azərbaycana göndərmək təhlükəm var, çünki bura deport olunanların kampıdır. Yəni, bura elə bir yerdir ki, məhkəmə olur, ölkədə saxlanmağın haqda qərar qəbul edir ya da deport edirlər. Əksərlikdə məni sərbəst buraxardılar, bura gətirməzdilər. Hazırda heç yerə buraxmırlar ki, özümə vəkil tutam, yaxud əlavə sübutlar verib. Burada tək mən deyiləm, başqalar da var. Rafael Priyev saxlanılmasında Azərbaycan hökumətindən şübhələnir. O, etiraz olaraq, noyabrın 15-dən azlıq aksiyasına başlayacağını bildirib. Məni Azərbaycana qaytarsalar, işgəncə və ölüm gözləyir. Kənarda olan dostlarımdan dəstək gözləyirəm. Vəkil olarsa, sərbəst buraxılaram. Əks təqdirdə, Azərbaycanda İlham Əliyev rejimi məni öldürəcək. Statın sonu. Ölkə başçısı İlham Əliyev, Əli Kərimli, Pənah Hüseyin, İsa Qəmbər, Tofiq Qasımov, Əbülfəz Elçibəy, Rəhim Qazıyevi tənqid edib. Stat, təsəvvür edin ki, savadsız bir demagog müdafiə naziri olmuşdu. Xırda alverlə məşğul olması ilə tanınan bir adam baş nazir olmuşdu. İdarəçilik sahəsində heç bir təcrübəsi olmayan insan ölkəyə başçılıq edirdi. O, hətta kolxoza da rəhbərlik etməmişdi. Hələ onu demirəm ki, parlamentin rəhbəri 11 il kiçik elmi işçi olmuşdu və bu illər ərzində hətta namizədlik disertasiyasını müdafiə edə bilməmişdi. Onlar sadəcə savadsız adamlar idi. Dövlət katibi isə keçmiş komsomol fəalı, karyerist və qorxaq adam idi. Onun qorxaqlığı bütün Azərbaycan xalqı bu yaxınlarda bir daha gördü. Heç bir xarici dildə danışa bilməyən, hətta Azərbaycan dilində də pis danışan fizika müəllimi xarici işlər naziri olmuşdu. Belə işlər də olub. Ümumiyyətlə, o nə ingilis dilini bilirdi, nə də rus dilini. Ümumiyyətlə, o diplomatiyanın nə demək olduğunu anlamırdı. Statın sonu. Hayastan Umum Erməni Fondu noyabrın 28-də növbəti illik telemarafon keçirəcək. Ermənistan kimi istinadən xəbər verilir ki, noyabrın 26-sı Los Angelesdə başlayacaq telemarafonda əsas məqsəd Dağlıq Qarabağda və Ermənistanın Tavuş vilayətində icma mərkəzlərinin, günəş panellərinin və su xətlərinin inşası olacaq. Telemarafon 12 saat davam edəcək və dünyanın müxtəlif ölkələrində yaşayan erməni diasporunun nümayəndələri Hayastan Fondunun bank hesablarına vəsait köçürəcək. Xatırladaq ki, 2018-ci ildə keçirilən sonuncu telemarafonda 11,1 milyon dollar vəsait toplanıb. Göygöl rayonunda ölümlə nəticələnən yol qəzası baş verib, hadisə rayonun Zurnabad kəndində qeyd alınıb. Belə ki, Niva markalı avtomobil qəzaya uğrayıb, nəticədə bir qadın hadisə yerində ölüb. Daha iki nəfər isə müxtəlif dərəcəli bədən xəsarətli alıb və xəstəxanaya yerləşdiriblər. Faktla bağlı araşdırma aparılır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.